Qarşımızda yeni imkanlar açan düz yolda olduğumuz zaman veya seçim anı gələndə yalnız diqqətli ürək taleyin çağırışını eşidə bilər. Çox vaxt zəng səslərini xatırladan bu çağırışa əhəmiyyət vermirik. Çünki şübhələrimizin beynimizdə yaratdığı səs-küy ilə məşğul oluruq. 1-ci fəsil. Sonuncu hədd. Qalib məhəccərin o biri tərəfində dayanıb, Xəzərin dalğalanan ləpələrinə baxırdı. Dənizin tünd yaşıl dərinliyi onu çağırır, yaşadıqları ilə bağlı ayrı-ayrı təfərrüatları yaddaşından silir, ruhunda emosiya dalğaları yaradırdı. Deşici ağrı yenidən ürəyini dəlib keçdi. Mən sadəcə məhəccərdən əlimi üzməliyəm və hər şey bitəcək. Bu günah və itki hissi olmayacaq. Fikri beynindən keçdi. Xeyr, o tullanmaq fikrində değildi. Amma həyat və ölüm arasındakı bu xəttə yaxınlaşaraq gündəlik həyatın mənasızlığını daha yaxşı başa düşürdü və bu həyatda həqiqətən nəyin dəyərli olduğunu daha aydın görürdü. Həyat ona bu gerçəyi çox erkən anlattı və hələ də ona ən əzizlərini itirmək bahasına eyni dərsi öyrətməyə davam edir. Ürəyi fəryad edirdi. Axı nəyə görə? Yeganə cavab dalğaların çırpıntısı oldu. Qalib boşluğa baxdı və emosiyalarını söndürərək bundan sonra nə edəcəyini anlamağa çalışdı. De görüm, reinkarnasiyaya inanırsan? Birdən arxadan zəngi xatırladan səda gəldi. Qalib diksinib başını qaldırdı. Yaxınlaşan ayaq səslərini eşitmədi və səhərin necə açılmağa başladığını da hiss etmədi. O bura gələndə hava qaranlıq idi və fikrə daldığı üçün günəşin ilk şüaları ilə dan yerinin necə söküldüyünü belə hiss etmədi. Onun üçün ilk təkan səsə məhəl verməmək oldu. Ancaq bu səsdə onu tutub saxlayan bir şey vardı. Hətta nə olduğunu da bilirdi. İnanıram, deyən Qalib üzünü çevirmədən cavab verdi. Kənardan intihara qərar vermiş adam kimi göründüyünü bir anlıq unudub, yad xanımın nə demək istədiyini anlamağa çalışırdı. Bəs niyə belə edirsən? Sadəcə hər şeyə yenidən başla. İndi. Əslində eyni prosesdir. Eyni ağrı, eyni boşluq və sonra yeni bir həyat. Sadəcə islanmağa ehtiyac yoxdur. Həm də yoldan keçənləri travmaya salmağa da. Səsi gür və qətiyyətlə söylədi. Ən son etmək istəmədiyim şey yoldan keçənləri travmaya salmaqdır, deyə güldü. Əslində hər şey sizin düşündüyünüz kimi deyil. Qalib bu qıza niyə ora dırmaşdığını, necə başa salacağını bilmədən fikirli cavab verdi. Dərhal dönüb geri dırmaşmaq istəyirdi. Ancaq səs o qədər valeh edici idi ki, oğlan yerindən tərpənməklə qızı qorxudacağından ehtiyat etdi. Sadəcə nə olursa olsun danışmağa davam etməsini istəyirdi. Razıyam. Özünə qəsd etmək, özünü aşağı tullanmaq yoluna davam etməkdən asandır. Zəiflər daha asan yolu seçir. Güclülər Polad kimi bərkiyir və daha da irəliyə doğru can atırlar. Onu bil ki, həyatda heç nə səbəbsiz baş vermir. Qız inamla davam etdi. Sadəcə bunda barədə düşün. Yaxşı, mən qaçışıma davam edim. Sən isə hər şeyi yenidən necə başlamaq istədiyinə qərar ver. Yeri gəlmişkən, sən heç də zəif insana bənzəmirsən. Qız ümidverici şəkildə sözünü tamamladı. Qalib qaçan insanın yüngül ayaq səslərini eşitdi. Görünür qız qaçışa çıxmışdı. Qalib sürətlə və asanlıqla məhəccərdən geri tullandı. Qızın getdiyi səmtə baxdı və bir siluetin sürətlə qaçdığını gördü. Qalib uzun qəhvəyi rasalı saçları at quyruğuna oxşayan saç düzümündə yığılmış, idman paltarında yüyürən bu kövrək figurun arxasıca qəfildən qaçmaq istədi, ancaq yoldan keçən birinin narahat səsi onu bu fikirdən yayındırdı. Ay qardaş, sənə kömək lazımdır. Yaxşı görünmürsən. Gənc oğlan Qalibə səslənərək onun yanında dayandı. Çox sağ ol, hər şey yaxşıdır, deyə Qalib gülümsəməyə çalışdı. Sadəcə gülümsəməyə cəhd etdi. O, həm fiziki, həm də ruhi böyük bir ağrı dağı kimi hiss edirdi və yalnız bu qızın səsi ona yaralı bədənini və ruhunu bir anlıq unutturdu. Yoldan keçən oğlan çiyinlərini çəkərək yoluna davam etdi. Getdikcə ətrafda insan seli daha da artırdı. Həm Bakılıların, həm də dünyanın hər yerindən gələn turistlərin ən gözəl və sevimli yerlərindən biri olan Dənizkənar bulvar artıq yuxudan oyanan şəhərin səsküyü ilə dolmağa başladı.
Bəzi insanlar itlərini gəzdirir, bəziləri qaçır, kafelerin və çay evlərinin sahibləri isə qonaqları qəbul etmək üçün hazırlıqlara görürdülər. Yorulmuş Qalib az qala ilk rastlaşdığı skamyaya yıxılacaqdı. Başını əlləri arasına alıb, dağınıq fikirlərini bir yerə toplayaraq çılğın bir sürətlə çarpan ürəyini sakitləşdirməyə çalışırdı. Əvvəlki gecənin görüntüləri yenidən gözləri önündə canlandı. Həyatında hər şeyi alt-üst edən, hər şeyin üstündən xətt çəkən gecə. O, bir möcüzəyə inanmaq və düşünmək istəyirdi ki, bütün bunlar qorxulu yuxudur və o indi oyanacaq. Həmişə olduğu kimi yanında Adilin səsini eşidəcək. Telefonun zəngi onu ağır fikir burğunluğundan çıxardı. Ekranda Zema ana göründü. Qalib gözünün yaşını silib telefonu Xəzərə tulladı. Bəlkə də haqlıdır, hər şeyə yenidən başlamağın vaxtıdır, deyə Qalib fikirləşdi və sürətli addımlarla metroya tərəf getdi.